Size hardan haber verim? Əziz eşidənlər, Əsli Kərəm dastanından. Əsli Kərəm dastanında bildiyiniz kimi Kərəmin dostu Lələ olur. Lələ ilə Kərəm sözsüz ki əslinin arxasıca gedirlər. Amma o dumanlı, o çiskinli, o qarlı havalar onların önünü kəsə bilmir. Amma Lələ hərdən deyir ki, ay Kərəm, gəl bəlkə biz qayıdaq. Deyir, yox, mən o sevgini dalıyacam, dağlar aşaram, çaylar keçərəm. Amma o sevgini tapacam özümə. Və əziz eşidənlər, Lələ deyir ki, Kərəm, gəl sənə bir iki kəlmə söz deyim, ondan sonra özün bilərsən. Amma Kərəmə nə qədirlər, geri dönmür ki, geri dönmür. Elə bu yerdə sizlər üçün döymə Kərəm üstündə Əsli Kərəm dastanından Lələnin Kərəm üçün dediyi sözləri oxuyardım. Buyurmaq sizdən, yerinə yetirmək bizdən. Deyirəm Ərzumun gədiyinə varam da ondan gördüm birəm-birəm qar gəlir. Ərzumun gədiyinə varam da ondan gördüm birəm-birəm qar gəlir. Dedim Kərəm gəl qaydaq bu yoldan. Dedim Kərəm gəl qaydaq bu yoldan. Dedi dönmək namusuma yar yar gəl o dərdin almaq qadan almayın. Kimin var ki derdim ki
söylerim. Kimin ey parçı derdim ki mən söylerim. Hal tellan oğlanla sol der neyine. Şam neylerim yaleyim yaleyim Halma canım Seher tezden ezmi gülşen eyledim Gem ben tuğladı ay hay payım Seher tezden ezmi gülşen eyledim Gem ben tuğladı ay hay payım Başım diyen ay hay Kimler oldu ay hayım, aşık diye ay hayım Kimler oldu ay hayım, seninle ben dost idim Ayrı düştüm ay hayım, seninle ben seviştim Ayrı düştüm ay hayım, bal bal oğlum var besledim cüfayda Bal bal oğlum var besledim cüfayda Dermedim güllerin ay hayım hayım Dermedim güllerin ay hayım hayım Terlanmış oldu, ahırına Adana gördüm Gövher verdiler Nadal'a gördüm Gövher verdiler Nadal'a gördüm Bilmedim kıymetin ay hayıf hayıf Bilmedim kıymetin ay hayıf hayıf Bilmedim kıymetin ay hay fay fay da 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 da